Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayev dədir. Bəli, indi kimdən danışacağam? Arxanda gördüyünüz bax bu kvazimodadan danışacağam. Bu kvazimo da xoşgadam Hidayət qızıdır. Öz verlişində deyir ki, hətta müharibədə, təlihlər də iştirak edir. Deyəsən bunun keçmiş boyfrendi elə təlış olub. Xoşgadam Ağlını başınayaq. Talışlar əzəldən bəri kişilər yetişdiriblər, mərd insanlar yetişdiriblər. Bəylətli, qanacaqlı insanlardılar. Sənin kimi sosqalar bu günləri Talışların adını dilinə belə almamalıdır. Çünki sən üzdən iraqsan, sən sosqasan və bu sosqalığınla da Artmısan bir şou proqramının üzün üçün orada cəmaatın başını qatırsan. Sən DTX-ın kapitanısan və öz işini məharətlə yerinə yetirirsən. Bəli, sən şahsən ağzından hamilə qalansan. Nəyə görə bu sözləri sənə deyirəm? Çünki sən buna layiqsən. Təlichlər həmişə azərbaycanlılarla inan dolublar və biz də təlichlərin yanında olmuşuq. Gəl sən burda ayırsa seçikli yeləmə. Talış bizim qardaşımızdır, qanımızdır, canımızdır. Qeyrlətli Talışların qarşısında həmişə fəxr eləmişik. Çünki onlar bizim özümüzük. Onlar bizim qardaşlarımızdır. Amma sən mandaloş kəsən. Çünki sənin kimi Detexanın kapitanları bu günləri ara qatırlar və siz hara istəyirsiniz, biz bilirik. Yəni bu da sənə layiqli bir cavabdır ki, bir də talışların adını o hamilə qalmış ağzına almayasan.